fikrimiz oldu ki, Rövşənlə mamamın şəklini ikisini bir qoyaq. Heç olmasa, məzərə də olmasa, şəkildə ana bala burada bir olsunlar, bir görüksünlər. Şəhid atası olaraq, indi könlü gəlməyə hazıram. Amma bizim şəhidin məzarı yoxdur deyənə, mən onun məzarını axtarıram. Bax, baxışlarımın səbəbi oldu. Mənfur ermənilərin torpaqlarımıza qarşı irəli sürdüyü ərazi iddiası yüzlərlə vətən sevgisini içində duyan gəncləri savaşa səsləyirdi. Elə savaşın ilk vaxtlarından o da düşmənə qarşı döyüşmək, mübarizə aparmaq üçün evdən qaçır. Neftçala rayonunun Bankı qəsəbəsində üzü şər qarışan vaxtda ailəm bir-birinə dəyir. 4 ailənin yeni yetmə oğlan evlatlarının anidən yoxa çıxması hamını təəccübləndirir. Nə qədər axtarsalar da gördüm deyən olmur. Cəmi bir neçə gün sonra 15 yaşlı yeni yetmələr məyus şəkildə evə dönür. Onların yoxa çıxma səbəbi hər kəsi heyrətə salır. Anam birinci vəsiyyət eləmişdi ki, mənə torpağa bastırmarsınız. Mən necə ki, Rövşən alışıb yandı, kül ağdama səfələndi. Məni yandırarsınız, mənim külümü ağdıma səpələyərsiniz. Dedim ki, mama, mən elə şey elə bilmərəm. Dedi, bastıracaqsınız məni. Amma elə elərsiniz ki, mən Rövşənlə bərabər olaram. Anamın yurdxanasına özüm girdim. Qardaşımın şəkli anam uca kəfənləmişdər. Qardaşım Rövşənin şəkli anamın sinəsinə qoydum. Dedilər, icazə yoxdur. Dedim, icazə yoxdur. Heç olmasa o dünyada qoydular qovuşsunlar dedilərlə. Ondan sonra da belə bir fikrimiz oldu ki, Rövşənlə mamamın şəkli ikisini bir qoyaq. Heç olmasa, məzara da olmasa, şəkildə ana bala burada bir olsunlar, bir görüksünlər. Yeniyetmələrin sözləşərək orduya qoşulmaq üçün evdən qaçdıqları, Zəngilana gedərək könüllü şəkildə orduya qoşulmaq istədikləri, lakin yaşlarının az olduğu üçün komandanlıq tərəfindən qulaq vurması alaraq geri göndərildikləri məlum olur. O biri yeniyetmələrin sonraki taleyinin necə olduğunu bilməsək də, yeniyetmədən biri baş vermiş hadisə ilə heç cür barışa bilmir. Çoban yastığı ləçəyə çəkirmiş kimi günləri sayırdı. Nəhayət 17 yaşına az qalmış, yenidən könüllü olaraq orduya yazılmaq üçün yol alır. Bu gəncin israrı və cəsarəti qarşısında komandanlıq heç bir müqamət göstərə bilmir və onu ordu sıralarına qəbul edir. Rövşən yeni doğulmuş günəş deməkdir, parlaq günəş deməkdir. O uşaqlığından özünün gələcək talihini elə bilsin özü yazırdı. Elə bilsin o qəhrəman olmasın, günövrəsi qəhrəman qoyacaq qədər o tərbiyəni götürürdü. Bəli, bugün nə qədər ağır olsa da mən fəxr edirəm ki, oğlum Rövşən şəhiddir. Vətən xalqında öz canından keçə bilmişdi, az yaşlı olmasına baxmayaraq, böyük insanlardan da qeyrətli olaraq, o Ferrarilərdən, bəzi vətəni satan insanlardan qeyrət rəmzi olaraq, bəzi Rövşənlər hamısı igid və qəhrəmandır. Ağdamın mərzili, İsmail bəyli, Bağman bəylər kəndlərində gedən döyüşlərdə iştirakı və qəhrəmanlığı ilə döyüş yoluna başlayır. Haqqında danışdığım igid Azərbaycanın ən gənc şəhidi Rövşən Baloğlan oğlu Ağamalıyevdir. O, 23 iyul 1993-cü il Ağdam rayonunun Açılıq Savxozunun azad olunması uğrunda gedən döyüşlərdə
piyadalarımızın döyüş mövqeyində normal dayanmalarından ötürü zədələnən döyüş maşınını özü təmin edir. Neftçala Texniki Peşə Məktəbində təhsili, orada öyrəndiyi biliklər onun belə çətin vəziyyətlərdə köməyinə gəlir. Texnika ilə düşmənlərə hücum edir, döyüş bölgəsi önündə yerləşən posta olaraq düşmən texnikasının irəliləməsinə imkan vermir. Düşmən piyadalarını gözünü qırpmadan məhv edir. Yaralanmış döyüşçülərimizin döyüş mövqeyindən çıxması üçün bütün hərbi tədbirləri görür. Erməni şərəfsizlərinin güclü hücumuna baxmayaraq döyüş mövqeyini qətiyyən tərk etmir. Bölgəsində könül olarak gedir və orada 93-də qəhrəman zinayə həlak olur. Onun elə oxuduğu illərdə peşə məktəbində də, orta məktəbində də o vətənə bağlılığı onun hərəkətlərində danışıqında hiss olunurdu. O düşmənə barışmaz bir hisslə yaşayırdı. O istəmirdi ki, anaları göz yaşlı olsun, vətənə bağlılığı, vətənpərvərliyi o qədər gücləyir ki onda. O heç vaxt rahatlıq tapa bilmirdi evdə oturub. O hökmən cəhbəyə can atırdı ki, gedir düşməndən qisas alsın. Bütün gücü ilə düşmən əsgərlərinin irəliləməsinin qarşısını alır. Sonda 23 iyul 1993-cü il uşaqlıqdan çox sevdiyi tankının içində qəhrəmanlıqla həlak olur. Bu qara yalnız, sakit təbiətli gənc kiçik ömrünə böyük bir qəhrəmanlıq sığdırır. Yaddaşlarda qəhrəmanlıq sənnaməsi müəlliflərindən biri kimi qalmağı bacarır. Yaşıqlarının ana sığalına ehtiyac duyduğu yaşda Rövşən cəmi 17 yaşında şəhidlik zirvəsini fəthedir. Postsovet məkanında burada hərbi hissə var idi. Bax, o görünən o uçuq bina o hərbi hissənin qərargahı idi. O rəhmətli uşaq, rəhmətli də dil gəlmir deyəsən, o uşaq elə həmişə orada olur. Çünki atası da o hərbi hissədə işləmişdi. Gün artıq 27 ildir Rövşən aramızda yoxdur. 27 il bir məzarsız şəhid çox qəribədir. Bunun nə bir qanlı köynəyi gəlmədi, nə bir yanmış bir paltarı gəlmədi ki, bir anası rəhmətliyin təsəllüsü olsun. Təəssüf ki, Rövşən gəncliyi yaşaya bilmədi. O gənclik nə olan şeydi, bilmədi. Böyük bir tarixdir Rövşənin şəhid olan günündən. 27 il hələ müharibə gedir. Mən çox istərdim, cənab prezident, bu şəhidlərə son qoyaq, bu şəhidlər gəlməsin, torpaqlar sülh yollandasa. Nə vaxta qədər sülh deyilib şəhidləri qəbul eləməliyik? Burada bizim böyük bir çinar ağacımız var idi. Rövşən onun üstündə ləm düzəltmişdi, öz için belə polda. Anam dedi ki, Rövşən, oğlum orada niyə düzəltmirsən orada, gəl, niyə evdə dincəlmirsən? Dedim ama, qəhrəmanların evi olmur ki, mən özümü örgəşdirirəm. Dedi oğlum, gəl evdə yat, ora gedərsən, orada özü üçün istirahat elə. Dedim ama yox, mən çox dincəlməyəcəm. Mən qəhrəman olacağım. Mən gedəcəm, döyüşəcəm, vuruşacağım, əskər olacağım. Siz həmişə hara gedəcəksiniz, deyəcəklər ki, Rövşənin atasıdır, Rövşənin anasıdır. Atam dedi ki, yox oğlum, hər yerdə yazılıb ki, Ağam Aliyev Rövşən Baloğlan oğlu. Ama kardeşim atama dedi ki, Rövşən atama dedi ki, baba sen her yer hara gedəcəksən, sənə deyəcəklər ki, bu Rövşənin atasıdır. Mən elə oğul olacağım. Biz düz o vaxtlar o sözün əhəmiyyətinə varmırdı, o başa düşmürdük. Amma zaman keçdikcə Rövşən özün göstərdi ki, həqiqətən də Rövşən mənim qardaşımdır, atamın oğludur, elin balasıdır, elin qəhrəman balasıdır. Düzü danışmaq biraz mənim üçün çətindir, amma mən fəxr eləyirəm, həqiqətən də fəxr eləyirəm ki, mən bir şəhid Rövşənin bacısıyam, bir qəhrəmanın bacısıyam. Ən əsası da torpaqlarımızın haqqı da şəhid oğlanlar olub, qardaşlar olub. Onlar hamısı bizim qardaşlarımızdır. Bizim heç fərqi yoxdur. Fərqləndirən xarakter odur ki, vətənpərvər uşaq idi. Dözə bilmirdi, haqsızlığa dözə bilmirdi. Ən əsası odur. Elə burada bir dəfəsən yoxa çıxırdı. Üç gündən sonra Rövşən ardıydım. Əmi maska aparmışdım əsgərlər üçün. Nə bilim, konserv aparmışdım. Gedirdi oradan-buradan tapırdı. Ya evdən nəsə bir şey eləyən kimi qaçırdı əsgərlərin yanına. Yəni belə uşaq olub. Anam uzun müddət xəstə oldu.
Xəstəliyi gizli oldu, gizlətdi, xəstəliyini bildirmədi bizə. Yəni ki, öz içində çəkirdi, xəstəliyini bildirmədi. Əslində, Rövşənin qəhrəman şəhid olmağın anamdan gəldi. Çünki Xocalı hadisələrində anam hər baxanda özünü döyürdü. Deyirdi, bir avtomat götürəsən, gedib bunların hamısını qırasanı. Möcəyini bizim gücümüz çatmaz. Qardaşım dedi ki, darıxma eləyəcəm. Rövşəni ilk davəyə göndərən anam oldu. Anamın sözlərindən mənim qardaşım getdi, şəhid oldu. Getdi də, şəhid oldu. Hələ Rövşənin əti, qanı, hamısı qoşuldu Qarabağın torpağına. Ölümündən sonra 1997-ci ildə döyüşlərdə göstərdiyi şücaətinə görə İgidliyə görə medalı ilə təltif olunur. Komandiri göstərdiyi qəhrəmanlığa görə Rövşən Ağmalıyevin Azərbaycanın milli qəhrəmanı adına layiq görülməsi üçün təqdimat yazır. Məzarı olmayan balaca qəhrəman ürəklərdə özünə yuva qurur. Mən bütün xalqdan müraciət edib və deyirəm, ey xalqım, əgər prezident təkcə ona kömək lazımdır, hamımız qalxaq onu. Və deyək gün, erməni kimdir ki, yer kürəsində belə fironluq edir? Buna son qoymaq lazımdır. Ölə-ölü, müharibə-müharibə. Mən bir şəhət atası olaraq, indi könlü gezməyə hazıram. İndi nəinki oğlum, bütün şəhətlərin qanını almağa hazıram. İndi döyüşə hazıram. Və mən əminəm ki, mənim arxamda, mənim xalqım, mənim arxamda duracaq. Cənab Prezident, biz bunu istəyirik sizdən. Biz sizə kömək, məqsədimizdə. Sür yolu ya hərb yolu? Mən hər bir şəhid ailəsində çəkilişlər aparanda, filmlər çəkəndə tək gözümün qabağında Rövşən gəlmir. Ümumi Rövşənlər gəlir gözümün qabağına və o ağrı acını özüm yaşayıram deyənə, o özümdən asılı olmayaraq elə istəyirəm ki, elə bir gözəl iş alınsın ki, ən azından Rövşən qardaşım oğlu olaraq mənə onun ruhu desin ki, əmi sağ ol ki, mənim timsalımda və yaxud bütün şəhidlərin timsalında bu analara təsəlli verirsiniz. Baxın, düşündüyüm yalnız olur. Həməsə dediyim yerə deyirəm, biz keçmiş İrəvan xanlığını alacaq, hər şəhədə bir bayraq sancacaq, Ermənistan alacaq, Azərbaycanın bayrağı meydanı. Baxışdakı həsrət, dostum, mən açıq bir söz deyim. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhidlərimizin 99%-ının məzarı var. Əmi, ata, bacı, ana gedir orada təsəlli tapır. Amma bizim şəhidin məzarı yoxdur deyənə mən o məzarını axtarıram. Bax, baxışlarımın səbəb oldu. Vətən torpağı belə oğulların qanı ilə yoğrulub və bu qan öz üstündə murdar ayaqların gəzməsinə imkan verməyəcək. Yüzlərlə rövşənlər bizim Qarabağa getməyimiz üçün mayaq olacaq. Yüzlərlə rövşənlər əskərlərimizin uğur rəmzinə çevriləcək və qələbəmizi yaxınlaşdıracaq. Biz Qarabağda mütləq görüşəcəyik.